Herkese selam, kanalıma videomuz hoş geldiniz. Ben Asim. Bu günləri yeniden yeni bir video ilə qarşınızdayım. Bugün 6-cı gündür, yanvarın 17-sidir və bu günləri mənim 2-dən 4-ə yəni fizika hazırlığım var. Bir də saat 5-in yarısından neçədə bitəcəyi bilinməyən bir məntiq hazırlığım var, amma böyük ehtimalla ən geci 9-da çıxaraq əmin edərsən. Çünki sabahları RFO riyaziyyatımız var və inanmıram mənim çox saxlasın bizi. Bir də o RFO-dan sonra mənim FISO riyaziyyat olimpiyadam da var. Yəni RFO 11-də başlayıb, 2-də bitəcək və saat 3-də başlayıb, deyəsən 4-də də bitən bir dənə FISO məç olacaq bu cürlə. Yəni bugünkü həmin onlayn dərsdə oturub o olimpiyadalar hazırlaşdırıq. Bir də çox da yorğun olmayıb, böyük ehtimalla çox gecə saxlamaq bölümünü. İndi də hal-hazırda bir dənə yemək hazırlayıram, şokolad çörəyi yeyərəm. Ondan sonra onu yeyə şahmat oynayaram. Çünki çalışdıram ki, gündə ən azından 15 falan şahmatımı qaldırım. Və şahmatı elumu qaldırım. Ondan sonra yəni saat 9-a kimi bunu bitirsəm, hal-hazırda saat 9-a qaldı 17 dəqiqə. 9-a kimi bunu bitirsəm, ondan sonra saat 10-a kimi istəyirəm oturum bu fizikadan opsi qaydanı bir dənə öyrənim. Mövzumuz MKN-dir və MKN-in çox kiçik bir hissəsi qalıb həmin o bölməni qurtarmağımıza. Oturum qaydaları öyrənim. Ondan sonra Temutan uyğun mallar gəlib. Gəlib bir onu götürərəm. O götürüb qaydandan sonra başlayaram tapşırıqları yazmağa. 90 dənə tapşırığımız var idi. Və o tapşırıqlardan sonra da bu ehtimalın hazırlığımın vaxtı gəlmiş olacaq. Gəlməmiş olsa, gəlməsə oturarıq Python, ingilis dili falan nəsə edəyək. Deməli, hal-hazırda evdən çıxdım, gedirəm Yusiflə görüşməyə. Oradan da gedəcəyik Ekspargoya. Və bu qayda işini necə elədim? Qaydaları keçirdim dəftərimə, bu nəzəri şeylərin hamısını demək olar öyrəndim. Qaldı bir dənə düsturları öyrənmək. Bu ilk düsturları keçən dəfə öyrənmişdim. Təzə təqribi 8-10 dənə düstur var. Oturub bir dənə onları öyrənəcəyəm. Onları öyrəndikdən sonra keçərəm tapşırıqları yazmağa. Bu cürlə. Prosta yəni tək problem o ki, barmağım tirkəliyib yəni. İntizarmışam və biraz da incidir məni. Uçqanı tutanda məcbur belə tutmalıyam. Bu ilə bir dənə dəstək alıram prosta. Yazılarda deyəcək, bu Çinlilər bu hieroglifləri yazmaq üçün düz xəttlərdən istifadə edirlər. Mən hərfləri yazmaq üçün o cür, yəni V yazmaq istəyirəm, bir dənə belə, bir dənə belə. A yazmaq istəyirəm, bir dənə belə, bir dənə belə, bir dənə belə. Yəni yazı yazanda kimi zülm çəkirəm. Rəqəmlər yenə o yaxşı, yəni düz xəttlərdir. Belə, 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 belə. Yəni zülmdür bu dəqiqə mən üçün yazı yazmaq. Deməli getdik, Temudan malı götürdük. İçində bir dənə top olmalıdır, bir dənə nasos olmalıdır, bir dənə su qabı olmalıdır, 2 dənə qaranlaşıcı olmalıdır. İndi gedək bir dənə bunları açaq. Dedim fiskan yazmağa vaxt düzeyi azalır. Mən də barmağım sağ olsun, qoymur tez yazıb tapşırıqlar falan, ona görə oturum fiskan işləyimiz. Bu ehtimalla fiskan qutaran kimi mənim hazırlığımı başlama vaxtı yaxınlaşar. Mən birbaşa evdən çıxmalı olaram. Python ingilis dili qalar hazırlıqdan sonraya. O da əgər onlayn dərsimiz saat 7 falan qutarmış olsa. Deməli, burada kargo tutulur. Buradan bir dənə açıyorum mən aslında. Su qabı belədir. Plasmas şaht var. Bu nə üçün buradan bilmirəm. Burası ucuzdur. Mən də bunu 30 manat tamamlamalıydım. Yenə bunu verdim. İnşallah bir də açılsadır. Aşağıdan açılırmış. Neçənin biri bu? Burada saatlarla. Nəysə də bu ağzı açılmır. Nəysə loxladılar mən. Mən bu içi bir dənə yuyumca içimdən gəlib. Korona maramı yayılır olsa istərsən. Bunu koydum bura. Ondan sonra burada var, karandaşı cüvürmüşdən. Odur. Bu sözü hansıdır 07 yoxsa 09. Bu 07'dir. İçi belə nə deyirlər. O yüzdə bağlıdır. Başqa nə var? O birisi karandaşı var burada. Burada 0.9 olmalı ya da 1 millim olmalı. İkisindən biri də.
Oy oldu, kırdım görsən. Yüksək kırıldı da. Burada girir görsən, girirmiş. Qəşən nasıl oxşayır ha. Hələ ki oxşayır da, prosto problem var. Necə deyirsən? Deyəcəm saçı tərbədir. Of. Qəşən yox, xoşum gəldi nasıl olur. Saçı topu keser ha. Fosfor gəlməsi. Oy da, çok zor diye. İçində o yüzden bunun içində iğnəsi var ya. O 2 tane iğne, 3 tane iğne var. Çok iyi əydi. Allah görür ne yapalım. Şəhərin güzələr deyil, üstündə oturur. Artıq iyi bir ya. Ama her şey kaldı. Ha, deməli belə. Top biraz əyridir. Mən elə gəlir, bilmirəm, niyə onu toxumaqdan başına. Qaşın topdur amma. Burada şey var, ana. Yəni, burada flight yazır. Bilirsən, uçmaq deməkdir. Sonra burada Premier League logosu var. Ondan sonra bura nə yazılır? Bu 0068 falan. Yəni, qəşəng topdur. Deməli, hal-hazırda hazırlığımın başlamağına 36 dəqiqə var. Mən də təqribi 15 dəqiqə, 20 dəqiqə sonra evdən çıxacağam. Tapşırıqların hamısını yazdım, bitirdim. Sadəcə oxşayan qaydaları təkrarlayacağam. O vaxt 20 dəqiqə ərzində falan da qaydaları təkrarlayacağam. Ondan sonra da evdən çıxacağam ki, hazırlığa gedim. Bir də böyük ehtimalla hazırlıqdan çıxandan sonra açaram kameranı. Deməli, mən hal-hazırda hazırlıqdan qayıtmışam və onlayn dərsə qoşulmuşuq. Rufonun suallarına, keçmiş illərdə düşmüş suallarına baxırıq. Çünki sabahlar imtahandır. Bu cürünə. Böyük ehtimalla indən sonra bir video çəkmərəm. Ona görə hər ehtimal üçün indən sağollaşım. Çəksəm də çəkərəm də, bilmirəm. Neysə, özünüzə yaxşı baxın. Yeni bir videoda görüşənə qədər sağ olun, salamat qalın.